İndi azarsu cibin büdcədən yeyir, cibindən yeyir. Mən bu gün də yazdım da, yaxşı Azarsunun e, səf eləmirəmsə prezidentdən əlavə 7 ya 8 vəz prezidentləri, departament rəhbərləri var. Bir reality show düzəldək, bir jurnalistləri topla, bir on nəfər jurnalist. Getsinlər bunların həmsin evini, bağını, maşınını çəksin. Ziyanla işləyən şirkətlərin rəhbərləri məsələn belə dolanmamalıdır. Belə yaşamamalıdır. Necə olur ki, həm ziyanla işləyirsən, həm də Ərəb şeixi kimi yaşayırsan. Da necə olur bu? mümkündür. Deməli burda problemin o maya dəyərinin yüksək olmasının səbəbi korrupsiyadır, israfçılıqdır, ayrılan vəsaitin anormal xərclənməsidir. Yəni bunun günahını biz niyə çəkməliyik? Dünən mən oxuyuram dünən o, ki, o xəbərləri belə o qədər absurd iddialar var ki, orada. Birincisi inkişaf etmiş ölkələrlə müqayisə edirlər ki, orada qiymət yüksək. Yoxsa məaşda bax, təqavüdə bax, ordakı şəraitə bax, bax bu maaş deyir. Bu qiyməti nə lazımdır axı? Məsələn, İranda bizdən 4 dəfə, 5 fə ucuzdur, də də ucuz. yəni, Bəl, ya, dəfə ucuzdur. Gürcüstanda da ucuzdur. Onlar niyə xarici ilə müqayisə eləmirlər? Biz yeriyirik. Türkmənistanda 5 dəfə ucuzdur. Özbekistanda maradın, ucuzdur. Avropada bahalıdır. Yəni, yəni Qazaxstanda, e, daha doğrusu Qırğızstanda ucuzdur. Gedin onlarla müraciət edin. Yani dünyanın Lakin. hər yerində kommunal xidmətlər eyni olmalıdır, belə məntiq yoxdur ki biz. İkinci görün nə deyir də? Deyir ki, Sovetim vaxtında texniki xətləri var idi, texniki su xətləri. Onlar dağıdılıb deyə indiki te indi texniki e, istifadə üçün e, lazım olanda da çilind sudan, normal sudan istifadə edirlər. Və bunun məhənnətmenin yedəyisən bunu. Bax mə bu mən vətəndaşam. Bax mənim yedəyəm, mənə nə şikayət edirsən? Mənəm bunun günahkarı. Mən günahkaram ki, siz texniki xətlər keçən yerləri kəsdiniz. Nə var, nə var. Yeni tikiləndə o navastroykaların taməl nə düşürdü deyə onlardan onların rəhbərlərindən 5-10 manat pul aldınız, akt bağladınız, yararsız elan elədiniz və kəstiniz, tulladınız. Yerində də Novostroyka tikdiniz. Bəli. Yeri gəlmişkən yağış sularının xətləri də doğrudan da ayrı idi Sovet vaxtı. Onları da kəsdilər. Bağladılan kanalizasiya sisteminə, ümumi kanalizasiya sisteminə. Ona görə də Bə, yağış yağan kimi şəhərin ki, mərkəzi gölə dönür. Yaxşı, bu mənim günahımdır? Və mən məndən niyə qiyməti artırmaq yolu ilə məndən bunun e, bədəlini ödətdirirsiniz ki? Bax, mən vətəndaş olaraq burada nə günahım var ki? Siz e, korrupsiyaya bulaşmısınız, siz xətləri kəsmisiniz e, və texniki su xətlərini məhfələmsiz ölkədə və Bakı şəhərində. Bunun mənə nə daxil var? Buna görə mən niyə qiyməti artıq ödəməliyəm? Üçüncü buların arqumenti nə idi? İsrafçılığa yol verir insanlar. Hə, heç kim cibinin düşmədi. Heç kim işığını, qazını, suyunu Yəni bina evləri, halının böyük əksəriyyəti bina evlərində yaşayır da. Suyu açıq qoyub nəyinir ki, o suyun səsinə qulaq asırşı, şəlalə effekti yaradır. Nəyin? Nə alır? Nə, heç nə eləmir də yalan. Bu niyə açıq qoyub cibin? Zaten bunu pulsuz sapmırsan ki? Bəli. Bunu sən pulsuz deyirsən. Da o, və ucuz da dey. Məsələn mən biz ə, ə, kiçik ailəyik də, 4 nəfərdi. İndi o böyük xarışda oxuyur 3 nəfərlik evdə. Ən aşağı verəndə 18-16 manat su pulu, su pulu verir. B Yəni bu az da deyil. Mən niyə suyu açıq qoyum, belə yedim evdə oturum televizora baxım ki. Bu halsa məntiqin göstəricisidir və halsa ağlın göstəricisidir. Bəli, absolut. Əgər bu hey, kommersiya məsələlərinə aiddirsə, Onlarla başqa cür tariflə danışın da. Limonat səhrləridir, tutalım. Nə bilim, su çox işlənən yerlərdir. Gütün onlardan başqa tariflə danışma ola bilməz. Onlar zaten başqa tariflə danışırlar, bəli. Var. Yəni bizə nə daxili var onun? Biz əhalinin nə günahı var ki? Onu kimsə ödəməli yəni, deyil. Biz yəni gedirsən, sən, eee, texniki şərt 110 manatdır, dövlət qiyməti. 5000 pul alırsan və 10000 pul alırsan texniki şərtə görə. Bir dəkə kağıza görə. Sonra gedirsən, məsələn, avto yığıcılarla danışırsan ki, sən bunu ə sayğacla işlətsən ə, altından qalxa bilməyəcəksən. Ayda 500 manat, 800 manat su pulu yazacaq. Gəl evet. ya sayğacdan kənar qoşum, ayda da mənə 200 manat verərsən. Məsələn, bu getsinlər bunların qarşısını alsınlar da bu mənə nə daxili var bizim vətəndaşlardan niyə bunu belindən çeyninə yükləməlidirlər axı? Yəni dövlət yenə təkrarlam, dövlətin insançı şirkətləri, kommersiya şirkətləri deyil. Bacarmırlarsa çıxsınlar bazardan, açsınlar bu sahənin özəlləşdirməyi, açsınlar idarə etməyi açsınlar. Açsınlar ki, şəhərləri, rayonları ayrı-ayrı şirkətlər götürsün. Özü də bir şirkət yox. Göyçayda biri işləsin, Bərdədə biri işləsin, Yevlaxda biri Hı -hı. işləsin, Şəkildə biri işləsin. Kim bacarırsa, bu işi görsün. Və mən sizə inandırırım ki, bu çox gərrlili sahədir əslində. İnfrastruktur pis-yaxşı var, lazım gələndə təmir edirsən sadəcə də, düzdürmü? Və sayğaclaşma pis-yaxşı var, lazım gələndə sayğacı dəyişdirsən. Bir tək texniki xidmət göstərirsən və pulu da yığırsan. Dövlətdən alırsan, tutaqım ki, indiki tarifləri götürsək, indi bizə 1 manata satılırlar da, tutlantı sularla bir yerdə. Bir yerdə. İndi tutaqım dövlətdən alacaqsan 50 qəpiyə, 60 qəpiyə satacaqsan 1 manata, yenə qazanacaqsan. Qazanclı işdir bu. Gəlirli işdir bu. Dünyanın hər yerində bu gəlirli işdir. Bu qiymət məsələsi deyil, idarəetmə prosesinin təkmilləşdirilməsi məsələsidir.